Mən sağ taraf sakini Səfərov Kamil. Həyətdə çöp-çöp təmizləyərkən dedim, istədim od vurum. Qonşu Bayraqdar oda Bahadır Zeynal oğluna məxsus olan töyrəsinə çingılıza təmizləyərkən bir də gördüm od tutdu. Qonşulara nə qədər şükür qoyam, ben onlar hamısı gəldi. Köməklik axırda pajar nəzdən girədik. İstəmədən olmadı və nə tərdiyim ehtiyaclıqda oldu. Etdiyim əməldən də peşmanım. Və qəsdən də yandırmamışam.